o filmdə necə deyirdiniz? Nə deyirdiniz ona? Adın nədir? O bir dənə xahiş edirəm. Elə o filmdəki fərqdir. Halallığım verirəm de. Kolxoz. Dedim kolxoz. Və cavab? Nə tər məsləhət. Onda gəlin məhəllədən fraqmenta baxaq. Başını kürəsi olsun. İndi görək professor mu verirlər, kimi verirlər, Avtandil müəllimi hansı rolünü verir. Buyurun. Sen korkuna getirmeyin. Ama ben sürü. Kançay bazarit. Alamam bilmiyorum. Sen bunların aksakalısan, akçakalısan. Bir de ben olan yerde bu radyonun sesini aşağı salın. Eşittin kalkoz. Sağ ol profesör. Başına dönüm. Kurbanım adım Kudret'ti. Kudret. Dedim kalkoz. Ne diyelim ki valla? Ne tür meseledi kalkoz? Olsun kalkoz. Olsun yok. Kalkoz. Valla söz veririm ki teze pasport alanda orada adımı değiştirip kalkoz yazdıracağım. Mete, kalkoz da söyle, hele mi? Kalkoz da yakışıdı. Az arvat kış olmuşam, otur beni. Otur. Aftandil müəllim. Valla o kadar təbii oynayıp ki rolü.